Qubanın İdris Qışlaq kəndinin bir qrup sakini Bakı-Quba magistral yolunu bağlayıb. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, buna səbəb kəndin bir hissəsində yerləşən evlərə qazın verilməsi və digər hissəsindəkilərə isə verilməməsidir. Belə ki, İdris Qışlaq kəndinin Şabran rayonu ərazisinə düşən hissəyə qaz verilsə də, Qubaya aid olan hissəyə qaz verilmir. Məlumata görə, sakinlər bununla bağlı dəfələrlə şikayət etsələr də nəticə olmuyor. Onların səbir kəsasını daşdıran isə Qubanın icra başçısı Ziyadəddin Əliyevə məxsus olduğu bildirilən istirahət mərkəzinə qaz xəttinin çəkilməsidir. Həmin istirahət mərkəzi İdris Qışlaq kəndinin girəcəyində yerləşir. Yerli mənbələrin məlumatına görə sakinlərin aksiyasından xəbər tutan Qubanın icra başçısı onları sakitləşdirmək göstərişini verir.